Amerika Birleşmiş Ştatları Prezidenti Joe Biden Colorado ştatında çıxışı zamanı bu dəfə oğlu barədə səhv məlumat verib. O, oğlu Bo Biden'in İraqda dünyasını dəyişdiyini deyib. Bo Biden isə əslində xərçəng xəstəliyindən vəfat edib. Qeyd edək ki, Biden'in böyük oğlu Joseph Robinette Bo Biden 2008-2009-cu illərdə İraqda xidmət edib. 2015-ci ildə xəstəxanaya yerləşdirildikdən sonra beyin xərçəngindən 46 yaşında vəfat edib. Biden'in sözlərinə görə oğlunun onkoloji xəstəliyinə səbəb məhz Amerika Birleşmiş Ştatları hərbi bazalarında, o cümlədən İraqda tullantıların yandırılması zamanı buraxılan zəhərli maddələrə məruz qalması ola bilər.